Naxçıvan şəhərində keçirilən Azərbaycan-Türkiyə 3-cü enerji forumunun protokolu imzalanıb. Sənədi Azərbaycanın energetika naziri Pərviz Şahbazı və Türkiyənin energetika və təbii sərvətlər naziri Alparslan Bayraktar imzalayıb. Həmçinin forum çərçivəsində energetika nazirliyi yanında bərpa olunan enerji mənbələri dövlət agentliyi ilə Səudiyyə Ərəbistanının Aquapower şirkəti arasında batareya enerji saxlama sistemi layihəsi və 200 megavat gücündə quruda külək layihəsi üçün tədbirlər təqvimi imzalanıb. Qeyd edək ki, Azərbaycan-Türkiyə 3-cü enerji forumu ilə yanaşı ilk dəfə Naxçıvan Yaşıl Enerji Zonası beynəlxalq konfransı keçiriləcək.